Hər vaxtınız xeyir dəyərli izləyicilər. Möhtəşəm təmirli bir mənzillə qarşınızdayıq. Mənzilimiz Nərimanov rayonunda, Nərimanov metrosu yaxınlığında, metroparkın yaxın istiqamətində. Metroya təxminən maksimum 5 dəqiqəlik məsafədə yerləşir. Yeni istifadə verilmiş premium binanın, 17 mərtəbəli binanın yeni tikilinin 11-ci mərtəbəsindədir. 155 kvadrat ölçüdədir mənzil. 3 otaqlı, modern üslubda. Demək olar ki, bir çox əşyaları yerləşdirilmiş və zövqlə təmir edilmiş bir mənzil təqdim eləyəcəm. Xol hissədir hal-hazırda, modern üslubu uyğun hər şey mənzildə tərtib edilməyə çalışılıb. Demək olar ki, artıq heç nəyə rast gəlinmir, üslublar qarışdırılmayıb və olduqca zövqlü və gözəl mənzil çıxarılıb ortaya. Xol hissənin minimalistik tərzini və əla aksesuar əşya yerləşimini görürsünüz. Giriş qapımızı görməkdəsiz, giriş qapısı ilə üzbəüz və sol tərəfdə belə bir dresuar isə əla görüntü verib xola və sol tərəfdə giriş qapısından solda belə bir gömə qarjorub hissə ayrılıb, tam boyuqlub, modern üsluba uyğun elektrik sistemi və kabel sistemi burada yerləşdirilib. Giriş qapısından sağda əla dekor aksesuarlardan və əşyalardan istifadə edilib. Məbəl panellər də olduqca gözəl yaraşır. Ümumi yerləşməni izah edim sizə. Qonaq otağının üstə görürsünüz. Xolla ara kəsmə demək olar ki, açıqdır. Əla da yaraşıb mənzilə bu. Həm buradan daxil ola bilirsiniz qonaq otağına, həm də giriş qapısından girdikdə sağ hissədən mətbəxin yanından da daxil ola bilirsiniz qonaq otağına. 2 yataq otağı var. Yataq otaqlarından biri master bedroomdur, əsas yataq otağıdır. Məhz burada yerləşir. Daxilində ayrıca sanuzeli və qarjorob otağı da var. Burada isə mənzilin ikinci yataq otağı yerləşir və yanında da ümumi sanuzel var, böyük ölçülü sanuzeli var, mənzilin əsas sanuzeli. Vitraş pəncərələr var, əla panoraması var mənzilin, qarşısı açıq gündüşən mənzildir. İlk öncə başlayıram qonaq otağından, olduqca böyük ölçülü və əla tərtib edilmiş qonaq otağı var. Xoldan fərqli olaraq döşəmədə, otaqlarda bambuk parketlərdən istifadə edilib, güzgü işləmələr yerində və olduqca çox istifadə edilib güzgülərdən və olduqca da gözəl yaraşır mənzilə. Əla teksturalı bambuk parketi görürsünüz. Yumşaq mebel dəsti, yəni modern üsluba uyğun, əla dəst yerləşdirilib. TV-stən isə sol tərəfdə belə ayrılıb. TV-də yerləşdirilib. Gördüyünüz bütün əşyalar qiymətə daxildir. Bu hissədə bir balkon var. Bir balkon da digər yataq otağındadır. Oranı da təqdim edəcəm. Bu balkona həm qonaq otağından, həm də mətbəxdən daxil olmaq olur. Asma görünümlü alçıpan fiqur yığılıb, kənarlar gizli işıqla işlənib və olduqca çoxsaylı modern spotlar yerləşdirilib. 6 nəfərlik dəyirmi yemək masasından, dairəvi yemək masasından istifadə edilib. İstəyə uyğun düz bucaqlı yemək masası 8 nəfərlik, hətta 10 nəfərlik sayə qədər çıxara bilərsiniz bu yerləşimdə. Dairəvi yemək masaları bilirsiniz, böyük yer tutur. İndi isə mətbəxə təqdim edəcəm sizə. Qonaq otağının həmən yanında şüşə bir qapı ilə. Mətbəx ayrılıb bu hissədə, en və uzunluq nisbəti idealdır mətbəxin. Mətbəx mebelini görürsünüz. Modern üsluba uyğun, tam boy bir mətbəx mebeli yığılıb. Akril panellərdən istifadə edilib, üzəri və sinəliyi mərmərlə işlənib. Modern üsluba uyğun bir aspirator, çəkilən aspiratordan yerləşdirilib. Alt hissəsi gizli işıqla işlənib. Qaz sobası, moykası burada yerləşdirilib. Ripaltaryon toşu və markalı, qabiyanın yeri burada nəzərə alınıb. Gizli bir qabiyan yeri nəzərə alınıb, yerləşdirilməyib, istəyirəyini yerləşdirə bilərsiniz. Və sağ hissədə belə bir panel hissəmiz var. Boş markalı mikrovalnovka və boş markalı bir elektrik sobası. Burada isə Toshiba markalı bir soyuducu tam olaraq oturdulub mətbəx mebelinə. Çox gözəl çıxıb həqiqətən. En və uzunluq nisbəti ideal olduğundan mətbəx mebelində rahatlıqla 4, hətta 6 nəfərlik yemək masasını rahatlıqla yerləşdirib istifadə edə bilərsiniz. Qonaq otağından təqdim elədiyim balkona həm mətbəxdən, həm də buradan daxil ola bilirsiniz. Kifayət qədər geniş və tam olaraq abadlaşdırılmış bir balkondur. Kombi sistemi burada nəzərə alınıb, kombinin yerləşimi qalıb, otaqlarda radiator və isti döşəmənin kollektor sistemi yerləşdirilib. Sadəcə kombinin özünün yerləşimi qalıb. Skvaznoy bir proyekti var mənzilin. Həm binanın həyət yanı sahəsinə, həm də Heydər Əliyev prospektinə panorama açılır buradan. Nərimanov metrosuna bir daha qeyd edirəm. Təxminən maksimum 5 dəqiqəlik məsafədə yerləşir. İndi isə əsas yataq otağını təqdim edirəm sizə. Ümumi konsept burada da davam elətdirilib. Geniş ölçünü görürsünüz, təxminən 35 kvadrat ölçüdə
bəlkə də daha böyük olar, təxminən deyirəm, göz ayarı deyirəm bunu. Böyük ölçülü bir yataq otağı var. Əlada dizayn edilib. Yenə yaşıllıq bitkilər, olduqca gözəl görüntü qatıb mənzilə. Böyük ölçülü bir yataq dəstəyi yerləşdirilib. Yenə modern üsluba uyğun. Döşəmədə bambuk parket tamir etdirilib. Güclü konseptlər burada da var. Yumşaq mebel dəsti burada da yerləşdirilib. Bir loca tipli, fransız tipli bir balkonu burada var. Buradan panorama şəhərə və prospekt istiqamətinədir. Və yataq otağına aid TV stand burada yerləşdirilib. Membran panellərdən istifadə edilib, TV də yerləşdirilib. Giriş qapısından otağa girdikdə əla bir dresuar hissə. Və burada da kiçik bir siyirməli mebeldən istifadə edilib. Qarderob hissə isə burada yerləşdirilib. Qarderobdan daxil olaraq mənzilin sanuzelinə keçid edə bilirsiniz. Qarderob mebelində son dövrlərin dəbinə uyğun, gizli işıqlı, qara şüşəli mebellərdən istifadə edilib. Sensor işıqlar yerləşdirilib, qapı açıldıqda işıqları yanır. Sağ və sol tərəfə hər iki istiqamətdə bu mebeldən yerləşdirilib. Gördüyünüz kimi olduqca da gözəl yaraşır və isti döşəmə buradan başlayır. Sanuzelə qədər yenə davam edir. Mənzildə qapı tutacaqlarına qədər təmir zamanı olduqca keyfiyyətli materiallardan istifadə edilib. Yenə ümumi konsept sanuzellərdə də damil etdirilir. Tam o gizli işıqlı bir güzgü, əla bir model muydadır. Belə bir su şılka, künç bir duş qabindən istifadə edilib və əla teksturalı qranitlər olduqca gözəl yaraşıb bu sanuzelə. Tam olaraq təqdim edeyim sizə. İndi isə ikinci yataq otağını təqdim edəcəm. Sadəcə bu yataq otağında əşya yerləşimi qalıb. Qalan demək olar ki, mənzildə bir çox əşyalar yerləşdirilmiş vəziyyətdədir. Yenə burada olduqca geniş bir yataq otağıdır. Burada da əşya planlaması həyata keçirilib. Geniş və rahat, funksional əşya yerləşiminə uyğun bir otaqdır. Qarderobun yeri nəzərə alınıb və alçıpan panellə kəsilib. Sadəcə qarderobu oturtmaq qalıb ora, yataq dəstinin yerləşimi bu istiqamətdə nəzərə alınıb. Make-upın yeri orada nəzərə alınıb. Qarşı tərəfdə isə TV internet çıxış yerləşdirilmiş vəziyyətdədir. Geniş və rahat bir yataq otağıdır. Son olaraq ümumi sanuzelin təqdim edeyim, koridorda yerləşən və qiymət barədə məlumat verəcəm. Burada matte kusturalı qranitləri görürük. Yenə yataq otağındakı ümumi tam boy yüzgüdən burada da istifadə edilib. Böyük ölçülü bir moydadır. Divarici bir ünitaz və künç hissədə bir duş qabin yerləşdirilib. Belə, mənzilin məlumatlarını demək olar ki, tam olaraq diqqətinizə çatdırmağa çalışdım. Mənzilimiz Nərmanov rayonu. Əliyar Əliyev küçəsində yeni istifadəyə verilmiş premium bir binada. 17 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Binanın 2 mərtəbə yeraltı avtoparkingi, geniş həyətyanı sahəsi, son tamamlama işləri gedir. Həyətyanı sahəsində 155 kvadrat ölçülü, demək olar ki, 80% əşyaları yerləşdirilmiş bir mənzil təqdim edirdik sizə. Əşya və texnikaları yerləşdirilmiş. Bu mənzilimizə start olaraq təyin edilən qiymət 420 min manatdır. Real alıcılara indirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, rəqəm.